Hər vaxtınız xeyir, kanalımıza xoş gəldiniz. Əgər paltar yuyan maşında müxtəlif rəngli paltarları bir yerdə yuyub, rənglərinin qarışmamasını istəyirsinizsə, bu üsulu sınayın. Sadəcə paltarların üzərinə 2 yarpaq dəfnə yarpağı əlavə edin. Dəfnə yarpağı sayəsində paltarların rəngi qarışmayacaq. Paltarları yumaq üçün, rəngli paltarlar üçün maye yuyucu vasitədən istifadə edirəm. Yuyucu vasitəni birbaşa əlavə etmirəm. İndi göstərəcəm necə əlavə etmək lazımdır. Maşını işlək vəziyyətə gətirirəm. Qarışıq paltarlar üçün olan bölməni seçirəm. İstəsəniz turbo 59-da da yuya bilərsiniz. 40 dərəcə və 800 sıxma rejimi seçib maşını işlək vəziyyətə gətirirəm. Bu bölməyə su gəlməyə başladıqda əvvəlcədən ayırdığım maye yuyucu vasitəni əlavə edirəm. Su ilə birlikdə maşının içərisinə bu cür əlavə etdikdə sonradan daha yaxşı köpüklənir. Paltarlar təmiz yuyulmuş olur. Adi paraşok əlavə etməyə ehtiyac olmur. Bəlkə də bu çoxlarının başına gəlib. Maşında paltar çox olduqda son dəqiqələrdə uzun müddətli fırlanır, ancaq maşın sönmür. Bu zaman maşının söndürmə düyməsini basırıq, sonradan yenidən yandırırıq. Maya proqrama rejimi seçirik. Açımı təyin elədikdən sonra start düyməsini basıram. 16 dəqiqə ərzində paltarlar yaxalanıb, durulanacaq, həm də ki qurudulacaq. Sonda dəfnə yarpaqlarını götürürəm. Artıq gördüyünüz kimi paltarlar tərtəmiz oldu. Müxtəlif rəngli olduqlarına baxmayaraq heç birinin rəngi bir-birinə qarışmadı. Hər kəsə bu üsulları mütləq sınamağı tövsiyə edirəm. Maşının içərisini quruladıqdan sonra qapağı açıq şəkildə qoymaq olmaz. Qapağını örtürəm. Yuyucu vasitə olan bölməni bu cür açıq saxladıqda maşının qoxusu bu bölmədən çıxmış olur. Videom sizlər üçün faydalı oldusa bəyənməyi unutmayın.